Hər vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimiz də şikayətləriniz üçün açıqdır. Problemdə bugün işıqlandıracağımız sürətlərin qısa anonsuna nəzər salaq. Türkan sakinlərini narahat edən içməli su problemi, Xırdalanda yerləşən binanın kanalizasiya suları ilə dolub daşan zirzəmisi, Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəsmisi içməli su ilə bağlı yaranmış problemlərə aydınlıq gətirəcək. Verilişimizə Türkan qəsəbəsinin 5 evlər küçəsinin sakinləri müraciət edib. Onlarla İlkin Abbas görüşüb və problemlərini işıqlandırmağa çalışıb. Bir çox hallarda içməli su problemi ya yeni salınan yaşayış masivlərində, ya da qəsəbə mərkəzindən uzaq məsafədə yerləşən ərazilərdə yaşanır. Amma gördüyünüz bu ərazi hansısa gülçülü, yaxud sütçülü masivi yox, Xəzər rayonu Türkan qəsəbəsinin tam mərkəzi hissəsidir. Bəli, qəsəbənin mərkəzi küçələrinin birində yaşayan bu sakinlər düz 30 ildən çoxdur ki, içməli suya, daha dəqiq desək, bir qaşıq su üzünə belə həsrətdilər. Məsələyə su həyatdır prizmasından yanaşsaq, görərik ki, 30 ildir su həsrəti ilə yaşayan türkanlı bəlkə də dövrün qəhrəmanları belə adlandırmaq olar. Mən ağ köynək geyə bilmirəm əynimə. Yoldaşıma deyirəm, ağ köynək at maşına, atı nə dərmatı zatı olur qapqara, pas, saf sarı olur. Özü də təzə köynək, böyün geyə, yani at pazara olmur, su yoxdur. Mənim o boyda həyatım var, gidək həyatım var. Həyatda mən ağa çəkə bilmirəm. Həyatım ağa çöldür, bilsən çöllüdür. Su şordur, quyu qazmışam, iki dənə quyu vurmuşam, şordur su, gidək suyla açım quyuya kod verin bakın. Kış günü əziyyət çəkirik, yay günü də əziyyət çəkirik, su gətirə bilmirik. Koca arvadı, yaşlı adam, pensioner adamla bir dəfə gedib bir bir bacok gətirəndə məni görmür. İkinci dəfə məcburam uşaqlara yalvarım, kimə yalvarım? Mən pul verim, gedim su götürüm, gəlim. Mən pul verim maşından su alım. Mən paltarım var, mənim əynim var, mənim başım var. Maşını atırsan bir ayda elə bilir bir maşın xarab olur. Kran tala bilmirsən, kran sala bilmirsən. Hamısı şor sudur. Şor sudur, odunları dağıdır. İsti yay aylarında suya olan tələbatın artması qəsəbə sakinlərinin işini daha da dözülməz edir. Belə olan halda mövcud vəziyyətdən ən çox əziyyət çəkən isə yaşlı sakinlər və uşaqlar olur. Burada şübhə doğuran məqamlardan biri də odur ki, problemin yaşandığı küçənin digər qarşı tərəfində içməli su xətləri olduğu halda, yolun bu tərəfində yaşayan sakinlər hələ də kilometrlərə məsafə qət etməli olurlar. Daha doğrusu, onları hər gün bu əziyyəti çəkməyə vadar edən bəlli səbəblər var. Nətər olur ki, yolun o tayı hər bir insan su ilə təmin olur, biz bu tərəf, yoldan bu tərəfə bilmirik, bizim nə günahımız var ki, bizə su vermirlər. 15 kilometr, mən əlimdə bacokla su daşıyıb aparıram. Mən suya pul verim, kranta pul verim, paltar yuvan maşına pul verim. Tüm məhlədə şirin su yoxdur. Hamı quyudan şorsu işlədir, o da yotludur, şordur. İstifadəsi mümkünsizdir. Bütün sistemləri, maşınları istroydan çıxardır şorsular. Ailəmiz uşağımız sudan çox çətinliyi çəkir. Yaşlı qadınım, mən gedib uzaqdan əlimdə su gətirirəm. Oyla dolana bilmirəm, çox çətinliklər çəkirəm. Aldığım təqaüd ilə gələn maşınlara mən pulumu çatdıra bilmirəm ki, mən ona su alım, çənə vurum, nə bilim, hamama istifadə edeyim, ailəmə, uşağıma istifadə edeyim. İllərdə hökm sürən içməli su problemi ilə bağlı Türkan qəsəbə icra nümayəndəliyinə müraciət etdik. İcra nümayəndəsi Rövşən Quliyev mövcud problemə aydınlıq gətirdi. Türkan qəsəbəsində dövlət proqramına əsasən bir sıra ərazilərdə su çəkilməsi həyata keçirilmişdir, amma qəsəbədə tam su ilə təmin olunma hələ başa çatmamışdır. Bununla əlaqədar Türkan qəsəbə nümayəndəliyi Xəzər rayon icra hakimiyyətinə qəsəbədə qalmış küçələr və məhəllələr barəsində məlumat vermişdir. Və bu məsələlər də rayon icra hakimiyyəti tərəfindən Nazirlər Kabinetinin qarşısında dövlət proqramının salınması üçün bildirişi göndərilmişdir. Gələcəkdə dövlət proqramının həyata keçirilməsi, yeni mərhələlərin həyata keçirilməsi ilə əlaqədar Türkan qəsəbəsində su çəkilişi davam etdiriləcəyi təqdirdə göstərdiyimiz ərazi, bildirdiyimiz ərazi də yəni biz tərəfdən həmin dövlət proqramına salınmışdır. Belə olan halda sakinlərə bir az da səbr etməyə qalır ki, onların bir damcı suya olan tələbatları qısa zamanda aradan qalxsın. Qızmar yayın hələ qarşıda olduğunu nəzərə alsaq, Türkan sakinlərinin çəkəcəkləri əziyyəti təsəvvür etmək o qədər də çətin deyil.
Sovet dövründə mövcud olan köhnə binalarda yaşayan sakinlərin ən çox üzləşdiyi problem çirkab suların binanın zirzəmisinə axması və bu səbəbdən onların antisanitar vəziyyətlə üz-üzə qalmalarıdır. Elə növbəti sürjetimizin qəhrəmanları da bu problemdən əziyyət çəkirlər. Verilişimizə Xırdalan şəhəri 28-ci məhəllədə yerləşən 20-ci binanın sakinləri müraciət edərək problemini bizimlə bölüşüblər. Onlar deyir ki, Sovet dövründən istifadəyə verilən binaların kanalizasiya boruları sıradan çıxmış vəziyyətdədir və çirkab su binanın zirzəmisinə axır. Bu da xoşa gəlməz iyə antisanitar vəziyyətin yaranmasına səbəb olur. Kanalizasiya suyunun axıdılması üçün sakinlər öz hesablarına drenaj qoyublar. Mən bura 30 ildən çoxdur, Allah bilir, neçə ildir mən bura köçmüşəm. Köçməyimə həmişə peşmanam, bala. Çünki mən iydən, ağcaqanaddan burada yaşaya bilmirəm. Gecələr evimdə yata bilmirəm, başıma dönüb sənin. Bu gecə mən səhərə qədər yata bilməmişəm, iydən boğuluram. Üçüncü mərtəbə. Üçüncü mərtəbədə hələ yaşayıram, başıma dönüb. Göründü birinci mərtəbələr nə çəkir? Belə yaşamaq olmaz axı. Biz də insanıq, biz də insanlar kimi yaşamaq istəyirik. Biz 30 ildir də burada yaşayırıq hələ. Biz gələndən bax belə kanalizasiya ilə biz əziyyət çəkirik. Bizim nömrəmiz o kanalizasiya idarəsində əzbər bilirlər. Birinci mərtəbədir. Bax iydən evə girmək olmaz. Mən yoldaşım xəstə, mən xəstə. Harada deyirik, deyirlər ki, yox bu düzəlmir. Elə gəlib yalandan o kanalizasiyanı təmizləyirlər. O kanalizasiya indi burdan açın baxın. 1 qram burdan su getmir ora. Nə kanalizasiya gedir, nə heç bir şey getmir ora. Amma şikayətimizə də baxan yoxdur. Zirzəminin üfunət iyi bir yana, onlar burada yayılmış şəşaratlardan da təngə gəliblər. Çünki zirzəminin illərdir təmizlənməməsi səbəbindən burada ağcıqana, tarakan, uçan qarışqa və ən dəhşətlisi sıçovulların əlindən tərpənmək olmur. Elə binanın blokunda çəkiliş apararkən də bunun şahidi olduq. Ağcaqanat nədir, sıçovul nədir, nə bilim gecə işdən gəlirsən, bir gör nə ayaq altından sol qaçır, buran axı, mən boyda kişi qorxuram. Sükanların, ağcaqanatların iyindən biz hər gün, bir-iki dənə bu pip-papdan alırıq, otaqlarda yandırırıq. Yandırmasa biz evdə yatmaq olmur. Mən 66 yaşım var, pensiyaçıyam. İnansan ki, hər gün çıxıram, köldə oturam ki, nəfəs alım. Oksigen çatmır da evdə. Valla indi nə eləyəcəklər, mən buraya təngə nəfəs alım. İyicən üzrə diyana bilmirəm. Ağcaqanaddan yerimə istəyirəm buranın tanısasını. Çəkiliş apardığımız zaman Abşeron rayon mənzil kommunal təsərrüfat birliyinin bir saylı mənzil kommunal istismar sahəsinin rəisi də bina sakinləri ilə görüşə gəldi. Müsahibə verməkdən imtina edən Kamil İsmailov sözü gedən vəzifəyə cəmi bir aydır ki təyin olduğunu və gələn kimi bina sakinlərinin bu problemini aidiyyəti qurumlara ünvanladığını bildirdi. Bizə isə yaxın zamanda Xırdalan şəhəri 28-ci məhəllədə yerləşən 20-ci binanın sakinlərinə illərdir yaşadıqları bu problemin həll olmasını diləyirik. Yay fəslini yaşayırıq və verilişimizə daxil olan müraciətlərin bir qismi su təchizatı və kanalizasiya sistemi ilə bağlıdır. Bunun üçün qərara gəldik ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılını studiyamıza dəvət edək ki, bizim eləcə də vətəndaşlarımızın suallarını cavablandırsın. Xoş gördük Anar bəy. Xoş gördük, hər vaxtınız xeyir olsun. Yay mövsümünü yaşayırıq və olduqca istilər müşahidə olunur. Hər halda sizin də işiniz daha gərgindir. Və daha gücləndirilmiş iş rejimi ilə işləyirsiniz. Ümumiyyətlə, suya tələbat hər halda daha çox artıbdır. Necə təmin edirsiniz bunu? Çox sağ olun, Leyla xanım. Elə statistikadan başlayaq. Əgər biz yanvar, fevral, mart aylarında Bakı şəhərinə saniyədə 11 kub su verirdiksə, may ayının birində bu rəqəm olub 13 kub, iyun ayının birində olub 13,9 kub və dünənki rəqəm 23-ü iyunda olub 15,3 kub. Təxminən 40% artım var. 40%-dən də çox, biz şəbəkə çox su vermişik. Yəqin ki, hələ bugün sabah istilər gözlənir, şəbəkə verilən suyun həzmin əlavədə artıracaq. Yəni, bu istilərlə əlaqədər bizdə müəyyən lokal problemlər yaşanır. Yəni, bu haradır? Əsasən də şəhərin ətraf əraziləridir. Bağ massivləridir, Pirşağının bağ massividir, Xəzər rayonunun bəzi əraziləridir, Binəqədin kənd qəsəbələrinin bir hissəsidir, sonra Abşirondan müraciətlər var, Suraxanda müraciətlər var, Zığdan müraciətlər var. Tənzimləmə aparmasaq, belə deyim, Ceyran Batana su mənbəyinə yaxın ərazilər 24 saat su alacaq, amma Pirallahya, Türkanə, Ziriyə, Binəyə,
hövzana gedib su çıxmayacaq. Ona görə biz elə bir tənzimə rejimi qurmalıyıq ki, həm onlar su alsın, həm bunlar su alsın. Yəni suyun paylanması paritet əsaslarla təmin olunsun və təşkil olunsun. Ona görə biz artıq bir müddətdir ki, bəzi ərazilərdə suyun verilişində qrafiklərə dəyişikliklər eləmişik. Yəni ərazi var idi ki, 24 saat su alırdı. Artıq bəzi ərazilərdə gecə saatlarında suyu saxlayırıq ki, anbara ehtiyatlarımızı təmin eləyək. Artıq bir neçə gündür ki, biz bəzi ərazilərdə gündüz rejimində suyun verilməsi, bəli gün ərzində. Çünki 24 saat su alır, insana ən çox su nə vaxt lazımdır? Tezdən saat 6-dan 10-a qədər işə getmə vaxtı və bir də işdən dönmə vaxtı. Axşam saat 6-dan 12-ə qədər belə deyək. Ona görə biz çalışırıq ki, maksimum həmin vaxt çox adam su alsın. Maksimum. Yəni hər halda indi verilişimizə baxanlar da biləcəkdir, xəbərdar olacaqlar. Bu anlayışla qəbul etsinlər. Bəli, yəni əgər biz günorta tutaq ki, Günəşli qəsəbəsinin V massivinin suyunu 3 saat, 4 saat dayandırırıqsa və yaxud da ki, Əhmədli qəsəbəsinin Lütfüzadə küçəsi, keçmiş Tenlo küçəsində gündüz saatlarında suyun verilişini azaldırırıqsa, orada təzyiq aşağı düşürsə, bu demək deyil ki, biz bunu bilərək deyirik ki, bəli, biz bunu məqsədli şəkildə edirik ki, artıq axşam hamı su alsın. Keçən ilin yay ayında Prezident İlham Əliyevin yanında su təsərrüfatının həsr olunan müşavirə keçirildi və orada Prezident bildirdi ki, itkilər yaşanır, yəni qanunsuz istifadə halları və israfçılıq. Tamam, və bununla bağlı tədbirlər planı həyata keçirildi. Hansılar idi onlar? Deməli, o tədbirlər planı təsdiqlədi və tədbirlər planının bəndlərindən biri də o idi ki, su itkilərinin aşağı salınması. Bununla bağlı biz bir neçə istiqamətdə iş apardıq. Deməli, birinci iş artıq ötən ildən biz bunu tam gücü ilə bu işin üzərinə getdik. Sudan qeyri-qanuni və uçotsuz istifadə edənlərin aşkarlanıb uçota cəlb olunmaz. Çünki əgər vətəndaş bu suyun pulunu ödəmirsə, deməli o krantı bağlamaqda maraqlı olmayacaq. Onun sayğacı yoxsa, uçotu yoxsa, abonent kodu yoxsa və yaxud da ki, abonent kodu varsa, sayğacı varsa, sayğacı kənarı ikinci bir xətt çəkibsə, daima açıq qoymaqda belə deyim maraqlı olacaqdır. Onu bağlamaqda maraqlı olmayacaqdır. Bu istiqamətdə bir işimiz davam elədik. İkinci işimiz sayğaclaşmanın təmin olunması ilə bağlı. Çünki praktika, təcrübə göstərir ki, sayğaclaşma səviyyəsinə görə də itkilər azalır. Yəni, əgər abonentin sayğacı yoxsa, o sudan izi gəlir istifadə edir. Amma sayğac varsa, çalışır maksimum qənaətlə istifadə etsin. Və üçüncü, artıq o fərdi şəbəkə, mən bayaq dedim, 11% o primitiv şəbəkələrin yenidən qurulmasıdır. Bilirsiniz ki, fevral ayında tarif dəyişikliyi oldu və bu tarif dəyişikliyi nəticəsində Azərbaycan Səhmdar Cəmiyyətinin əldə etdiyi gəlirlərin bir hissəsi artıq elə mart ayından başlayaraq biz daxili imkanlarımız hesabına Binəqədi qəsəbəsində, Abşeron rayonunun aşağı Güzdək qəsəbəsində, 20-ci sahə Səbaildə, Suraxanıda, Xəzərdə, Sabunçuda artıq şəbəkənin sağlamlaşdırılmasına. Çünki bu günləri bir də görürsünüz ki, bir kollektordan 15 qonşu su aparıb, biri 300, biri 200, hərəsi bir fərdi xətt çəkib. Sanki bir hörümçək torun xatırladır. Və bu, burada nə hidrolik rejim tənzimləmək olur, burada nə suyun düzgün uçotun qurma olur. Nədən aparırlar? Və çox maraqlı ki, o xətt, belə deyim, qırlanda, onu fərdi xətt sahibi özü onu təmir eləməkdə maraqlı olmur. Niyə? Çünki onun sayğacı, onun sayğacı evin, belə deyim, mənzilinin yaxınlığındadır. Yalnız 300 metr məsafədə su xətti çəkibsə, 150 metrdə su xətti qırılırsa, Azərbaycan suya müraciət edir. Azərbaycan su nə vaxt getsə, nə vaxt bilsə, artıq gedib onda onun qarşısını alacaq. Anar bəy, Bakı şəhəri və ətraf qəsəbələrdə su təchizatının yaxşılaşdırılması məqsədi ilə bir sıra layihələr keçirildi və keçirilməkdə də davam edir. Biz bayaqlarında verilişimizdə bir süjet göstərdik. Türkan qəsəbəsinin mərkəzi küçələrindən biridir, Beşevlər küçəsi. Onların su probleminə. Deməli, Ülviyyə xanım, Türkan qəsəbəsinə 2013-cü ilə qədər tarixən mərkəzi su şəbəkəsi olmayıb. Orada insanlar ya quyulardan istifadə edib, ya da maşınlarla daşıma sular alırlar. O cümlədən Zirə, o cümlədən Şüvəlan, Mərdəkan, Pirallahı, Dübəndi bunların hamısı. Və Cənab Prezidentin rəhbərliyi ilə dünyanın ən böyük ultrasüzgəc qurğusu, Ceyranbatan ultrasüzgəci üstəmizəci qurular kompleksinin istismara verilməsi, Ceyranbatan Zirə 84 km-də magistral kəmərin tikintisi şəbəkənin yaradılmasından sonra artıq biz 2013-cü ilin sonunda Zirə Türkan qəsəbəsinə ilk dəfə mərkəzləşmiş qaydada su verdik və orada açılış mərasimi keçirildi. Və həmin vaxt icra olunan layihə qəsəbənin təxminən 30%-ni əhatə edir. Bəli, qəsəbənin 70%-ində bu günləri mərkəzləşmiş su şəbəkəsi mövcud deyil, amma bizim baş planımız var Abşeron yarımadası üzrə və bu baş plan Nazirlər Kabinetində müzakirə olunub müvafiq dövlət qurumlarının rəhbərlərinin iştirakı ilə və belə deyim, məlumatda da həmin qurumlardakı gələcəkdə mərhələli şəkildə həmin qəsəbələrin tam su ilə təmin olunması və artıq növbəti mərhələdə kanalizasiya infrastrukturunun qurulması. Amma mən Türkiyənlə bağlı bir məsələni xüsusi qeyd eləmək istəyirəm, yeri gəlmişkən deyim. Deməli, orada vətəndaşlarımız bu yeni yaradılmış dövlət investisiyasına qurulmuş şəbəkəni çox pis istismar edirlər. Öz başa müdaxilələr var. Xətt demək olar ki, deşik-deşik. Bizdən xəbərsiz insanlar gedir, biri istixanəyə su çəkir, biri evinə su çəkir. Bu ilin 5 ayında 7600-dən çox belə qeyri-qanuni istifadə halları aşkar olunubdur. Dəymiş zəhmət olan və 2 milyon
55 min kub metr su sərfiyyatı bərpa olunub. Hansı ki insanlar ondan istifadə eləmişdi. Onlar çox da yox idi. Biz onları dəymiş yerindən bərpa eləmişik. Və bu prosesdə davam edir. Və burada bizim ən ağır yerlerimizden biri bu ev dikməklə məşğul olan dəllallar, maklerlərdir. Onlar görürsünüz ki, gedirlər bir masivdə götürürlər bir ərazini, 10 ev dikirlər. Gəlirlər bir evə, iki evə texniki şərt alırlar. Amma bir evin, iki evin texniki şərtini o yeni evin hamısı su çəkirlər. Sayğız ikisində var. 8 ev qeyri qanunsuzdan istifadə edir. Yəni bu kimi hallarımız var. Bununla bağlı bütün bələdiyyələrə biz müraciət eləmişik. İcra hakimiyyətlərinə, yerli polis bölmələrinə ki, bu işlər başdan qarşısı alınsın. Yəni bilirsiniz də insanların o BMT-nin dayanıqlı inkişafının çağırışlarından biri də insanların su hüququdur. Hər bir insanın, dünyada yaşayan bir insanın su və sanitariya hüququ var. Yəni o biz hüququ da tanıyırıq, o da anlayır ki, qonşusunda su var, məndə niyə olmasın? Amma bunun da qanun yolu var müraciət eləməklə və yaxud da ki, bir bələdiyyə kondominium izma formasında yığışıb texniki şərtdən çıxarış alıb standartlara uyğun xətt çəkməklə ki, sabah bu çətinliyi çəkməsin. Sizi inandırıram, elə insanlar var ki, bu günləri tam səmimi deyirəm sizə, ucqarada yaşayan insanlar, öz başına fərdi xətt çəkən insanlar sentyabr ayından mayına qədər sudan istifadə edir, mayından sonra onlar bilirlər ki, həmin əraziyə Azərsu bütün xətti tam təzyiqlə yükləsə də gedib əraziyə su çatmayacaq. Ona görə artıq onlar talihlərindən barışıblar, belə lokal ərazi ərazilərimiz var ki, onlar maşınlarla su alırlar. Çox sağ olun, təşəkkür edirəm. Anar bəy, və sonda, yəni bugünlərin keçmiş sovet dönəmindən qalan binalarımız var. Və bir çox sakinlər binalarının zirzəmisində yaşanan problemlərdən əziyyət çəkir. Elə verilişimizin əvvəlində də bir sürət getdi. Xırdalan şəhərində 5 mərtəbəli binanın zirzəmisidir. Onlar şikayət edir ki, kanalizasiya xətləri dəyişilməyibdir və bu səbəbdən də zirzəmi doludur. Ağcıqana, təşəratlar, antisanitar vəziyyət. Ümumiyyətlə, digər bu kimi binaların gələcəkdə hansı tədbirlər çərçivəsi tədbirlərin keçirilməsi nəzərdə tutulur? Deməli, Ülviyyə xanım, bilirsiniz ki, 2013-cü ildən bu yəni zirzəmidən keçən daxil bina daxil kommunikasiya xətlərinin istismar Azərsu Əmdar Cəmiyyətinin balansına verilibdi. O vaxtdan bu yana harasa bir 5300-dən çox biz binada təmir bərpa işləri aparmışıq. Əsaslı təmir də var, cari təmir də var. O, yəni bu günləri Xətai rayonunda, Sumqayıt şəhərində, Xırdalanda, Sabunçuda həqiqətən belə hallar var. Yəni binalarda, zirzəmilərdə o əsasən də o kanalizasiya xətləridir. Su xətlərini demək ki, böyük əksəriyyətini biz təmin eləmişik. Binaların qarşısına çıxarıb dik dayaqlar, pilləkən qəfəslərinə çıxarmışıq. Amma kanalizasiya infrastrukturunda hələ görüləcək işlərimiz çoxdur. Və görürsünüz ki, Sovet dövrü artıq çoxun xətlərin bir çox istismar müddətini başa vurubdur. Onlarda tez-tez qəzalar baş verir. Və mən bunu qeyd edəcəm, təəssüflər olsun ki, bu günləri bir çox hallarda biz belə hallara rast gəldik ki, kimlərsə tərəfindən binaların zirzəmisində keçən çuqun kanalizasiya xətləri oğurlanır, təkrar metal qəbul məntəqələrinə təhvil verilir. Bu hal var. Təəssüflər olsun ki, bu günləri biz tez-tez rastlaşırıq ki, görürsünüz ki, vətəndaşlarımız uşaq bezlərin, digər bərk məişət tullantıları birbaşa bəli, yəni belə deyim, kanalizasiya şəbəkəsinə atırlar və o da sonda gəlir binanın zirzəmisində 90 dərəcə dönəndə artıq orada tutulma baş verir. Əslində adi salfetkaları belə ora atmaq olmaz. Olmaz. Ora bəli, ora heç nə atmaq olmaz, amma təəssüflər olsun ki, böyük həcmdə biz tullantılar təmizləyəcəyik, nələr çıxmır orada. Maşın təkərləri böyük kollektorlardan, həm o xətlərdən uşaq bezləri, nə bilim, müxtəlif əşyalar, uşaq oyuncaqları, yəni belə şeylər çıxır və bu da xətlərin tutulmasına baş verir. Və çox maraqlıdır ki, deməli, xətt tutulanda artıq birinci mərtəbədəki evi su basır. Bəzən görürsünüz ki, birinci mərtəbədəki evi insanla qınamırıq, o gedir, artıq bizim qəza bir qada salıcı yerinə gedənə qədər o problemin belə deyib, xilas olmaq üçün, heç bəzən bizə bildirimlə elə zirzəmidən xətti vurub qırırlar ki, axır ora biz gec xəbər durub. Bir hallar var. Bəzi ərazilərdə ümumiyyətlə heç Azərsuyun bu suları deyil, yəni bizim su və kanalizasiya xətlərinin axar suları deyil, qurum suları var, onlar da belə deyim, bəzən kanalizasiya suları kimi qələmə verirlər. Amma bizim bu ilki planımızda var ki, 200-dən artıq binanın zirzəmisini əsaslı təmin edirik. Bizim bu işlərimiz davam edir. Həqiqətən vətəndaşlar burada bəzi binalarda haqlıdırlar. Sovet dövründən qurulmuş həmin o şəbəkələr demək olar ki, heç vaxt təmir olunmayıbdır. Yəni o vaxtdan işlənir. Biz onları çalışırıq ki, təmir eləyəndə, bərpa eləyəndə artıq bu polietilen boruların əvəz eləyən, müasir boruların əvəz eləyək ki, artıq onun sürüşkənliyi təmin olunsun. Atılan o bərk məişət tullantılarda artıq orada ilişib qalmasın, kesib geçsin, o zirzəmilərə su basmasın. Amma biz vətəndaşlarımız 955 sayılı səhin mərkəzində şəxsən mənim özümün mətbuat vasitəsində müraciətlər gəlir. İndi sizin dediyiniz ümumanda biz götürəcəyik, biz onu Abşeron su kanal idarəsində belə deyim, tapşırıq veriləcək baş idarədən və gedib araşdırırsınlar nə tədbir lazımsa görüləcəkdir. Amma bəzi binalarda var ki, onun zirzəmisinə ümumiyyətlə girməyir. Çox alçaq olur, heç orada təmizlik işləri aparmaq olunur. Bu kimi hallar da var. Yəni, obyektiv səbəblər də var, subyektiv səbəblər də var. Bizdən asılı və bizdən asılı olmayan səbəblər də var. Amma aralda problem var və çalışdıq da bunda həll eləyək. Dediyim kimi, indiyə qədər 5300-dən çox binanın zirzəmisində təmizlik işləri aparmışıq və bu ilə planımız var ki, 200-dən çox binanın zirzəmisində əsaslı şəkildə o tullantı su, yəni kanalizasiya xətlərinin təmirini işlərini görək. Çox sağ olun, Anar bəy, dəvətimizi qəbul edib gəldiyinizə görə və işlərinizdə də uğurlar diləyirəm. Çox sağ olun.
Verilişimizi ibrətamiz bir kəlamla bitirmək istərdim. Axan çayın kənarında olsanız belə suyu israf etməyin. Bəli, israf etməyin. Çünki su həm də həyatdır. Deməli, həyatınızı da israf etmədən yaşamalısınız. Nə su, nə də həyatla probleminiz olmasın. Sağ olun, salamat qalın.